Əziz cəhədaşlarım, bir neçə kəlmədə ölkədəki iqtisadi və sosial vəziyyət barədə danışmaq istəyirəm. Azərbaycanın xalq tərəfindən seçilməmiş, hakimiyyəti zəbt etmiş hakimiyyətinin 30 illik idarə etməlisi nəyə gətirib çıxarıb? Birinci devalvasiyadan sonra İlham Əliyev elan elədi ki, neft erası başa çatdı, iqtisadiyyatımızı şaxələndirəcəyik. Yadınızda o tələsik sərəncamlar, fərmanlar, oranı inkişaf elətdirəcəyik, buranı inkişaf elətdirəcəyik. Nə oldu nəticəsi? 2022-ci ildə Azərbaycan ixracatının 92% yenə də neft, qaz, neft məhdulları. Ölkə iqtisadiyyatı məhv edilir. Bəs qalanı nə o? Neftin, qazın pulları offshore-larda, yerdə qalanlar isə Paşa Holding, digər ailə şirkətləri, oliqarx şirkətlərinin əlində monopoliya. Ölkə iqtisadiyyatı bir qrup adama məxsus olur. Ölkənin heç bir real iqtisadiyyatı yoxdur. 30 ildən artıq müstəqillik dövrü yaşayan, 200 milyard neft gəlirlərinin gəldiyi ölkənin rəhbəri çıxıb beynəlxalq tribunalardan deyir ki, bizə 40-50 milyard da kredit lazımdır. Deməli, bu 200 milyard neft pullarının mənimsənilməsi, israf edilməsi, məqsəddən kənar istifadə olunması yetməyib, indi hal-hazırda əlavə vəsait də tələb olunur. Budur Azərbaycanın iqtisadi vəziyyəti. Baxın, biz hamımız bəzən ironiya ilə, bəzən elə gerçək Ermənistanın kasıblığından danışmışıq. İlham Əliyev hamdan çox danışıb bu barədə. İndi bilirsinizmi, gerçək iqtisadi vəziyyət bu ilin yanvar ayında nə olub? Ermənistan 10,5% ümumi daxili məhsulun artıranda Azərbaycanda ümumi daxili məhsul 1,5% azalıb. Nəyə görə bu belə olur? Biz nəyə görə bu dərəcədə iflas etmişik? Çünki bizim iqtisadiyyatımız yoxdur. Bütün iqtisadiyyatımız neft, qaz satmağın üzərindədir. Ötən il neftin, qazın qiyməti artıq olub, böyük pullar gəlir. Bu il o qiymət düşüb aşağı, ümumi daxili məhsul da azalır, büdcə gəlirləri də azalacaq, sosial vəziyyət də pisləşəcək. Budur ölkənin iqtisadi vəziyyəti. Mən sizə agro holdinglərin monopoliyasını, ölkənin rayonlarının yaşadığı susuzluq faciəsindən, ölkənin kənd təsərrüfatının məhv edilməsindən, ölkənin bütün ərzaq sektorunun məhv edilib, xaricə möhtac edilməsindən uzun danışmaq istəmirəm. Əksəriyyətiniz rayonlardan gəlmişsiniz. Bilirsiniz ki, kənd təsərrüfatı ilə bağlı hökumətin bütün vədləri iflasa uğruyub. Bütün sektorlarda taxılçılıq, pambıqçılıq, maldarlıq, tütünçülük, bir ara ümidlərini baxmamışlar fındıqçılığa, çayçılığa, ipəkçiliyə, hamısı iflas edib. Ötən il Azərbaycan 2,4 milyard dollar xaricdən ərzaq almağa pul xərcləyib. Budur ölkənin iqtisadiyyatının məhv edilməsi. Nəhayət, sosial siyasətin bir neçə nümunəsini deyim sizə. Ötən il Azərbaycanda pensiya alanların sayı yenidən 86 min nəfər azalıb. İlbəyin pensiya alanların sayı azalır. Bu hökumət pensiya alanlarla savaş aparır. Pensiya yaşını artırırlar. Pensiya almaq üçün ən müxtəlif maneələr yaradırlar. Pensiya yaşına gəlib çatanların da 40%-nə qocalıq müavinəti verirlər, heç pensiya da vermir. Və bugünkü rəsmi statistika deyir ki, Azərbaycanlı kişilərin yalnız 6 il pensiya almaq şansı var. Çünki kişilərin arasında orta ömür 71 yaşdır. 65-də pensiya çıxıb, cəmi 6 il pensiya almaq şansları var. Müqayisə üçün bütün dünyanın ərzəyə salmış öz mübarizələri ilə fransızların düz 20 il pensiyada yaşamaq haqqı var, imkanı var. 60 yaşında çıxırlar pensiya, 82-yə qədər 20 il bütün dünyanı gəzirlər yüksək pensiya ilə. Bizim deməli yalnız 47%-imizin, bax biz də daxil olmalı, 47%-imizin şansı var ki, pensiya yaşına gedib çıxar, ondan sonra da ortalama 6 il pensiya var. Bugün həmin o, avtoritarizmin mərkəzi olan Rusiyada belə əhalinin 30% pensiya alır, Azərbaycanda 11%. Başqa qeyri-demokratik şeyləri əxs elədiyi Azərbaycanın Belarusda belə əhalinin 26% pensiya alır, Azərbaycanda 11%. Ötən il təkcə əlilliyə görə 74 min adamı pensiyadan məhrum eləyiblər. Azərbaycan vətəndaşlarını hər bir imkandan məhrum eləyiblər. Güya işləyənlərin günü nədən ibarətdir? Yalandan şişirdirlər ki, güya ölkədə orta aylıq əmək haqqı 850 manata gəlib çatıb. Siz gördünüzmü o 850 manat əmək haqqı alanı? Bilirsiniz necə bu baş verir?
Mesela Sokar'ın bir şöbe müdürü 10.000, 11.000 manat. Sonra da bir mesela 30 nefer, 40 nefer bütçe teşkilatının işçisi 300 manat. Topluyorlar, bölürler ortalamasını çıkardılar, ki oldu 850 manat. Yani aslında ama realde bilirsiniz ne kadardı? Ölkede işleyenlerin düz yarısının medyan emek hakkı değiller. Düz yarısının emek hakkı 424 manatın altındadır. Acayip, dehşetli. 5,3 milyon emek kabiliyetli ehalisi olan ülkede cemi 1,7 milyonun daimi işi var. Onun da 850 mili 424 manatın altında emek hakkı var. Bu hele işleyenlerin günü. Ve o daimi kazancı olmayan 3,6 milyon insan nece yaşıyor? Siz onların sırasındasınız çoğunuz. Azerbaycan halkı bir fenomen nümayiş ettirir. Hakikaten de dözümlüş fenomeni nümayiş ettirir. Ama bu kadar olmaz artık. Biz uzun zaman bu hakikatleri tek deyirdik. Ve ona göre de Azerbaycan hakimiyeti ölkede real müxalifeti mahvetmeyi karşısına prioritet kimi koymuştu. Bütün zamanlarda buna çalışmıştı. Ben çok geçmişe kayıtmak istemiyorum. Tekçe öten il kabul edilmiş siyasi partiler hakkında kanun ölkede real müxalifeti mahvetmeye yönelmiş bir kanun. O kanun ilk növbədə bizim için kabul oldu. Ve bu yıl onu devlet başçısı imzalayır. Bu yıl o kanunu tətbiq edemeye hazırlaşırlar. Ama dünya da görür bunları. Biz de dünyaya müraciət ettik. Ve buradan teşekkür ediyorum ki, sesimize ses verirler. Avropa Parlamenti Azerbaycan hakimiyyətindən tələb etdi ki, bu kanun değiştirilsin. Venesiya Komissiyası, ATƏT'in Demokratik Təhsilatlar Bürosu çok tənqidi rey ortaya koydu. Ve bu kanunun değiştirilmesini istedi. ABŞ Dövlət Departamenti dəfələrlə açıqlamalar verib bu kanunun değiştirilmesini istedi. Ve ona göre de hesab edirəm ki, bizim ölkə daxilindeki direnişimiz ve beynəlxalq aləmin çox partiyalılığın bu ölkədə məhv edilməsinə etiraz səsini ucaltması ona getirip çıxaracaq ki, biz bu maniyəni daşacaq. Biz zaten həqiqətləri dediyimiz üçün her zaman hökumətin hədəfindəyik. Neçə dəfə bizi məhv etmək üçün saxta cinayet işler açılıb, neçə dəfə əmirlər verilib dövlət səviyyəsində ki, real müxalifət məhv edilməlidir, bu dəfə sonuncudur, real müxalifət olmamalıdır, onlarla məsələ bitməlidir. Nəyə görə bunu eləyiblər? Nəyə görə bu ölkədə real müxalifət olmağını istəmirlər? Nəyə görə bu ölkədə azad mətbuatın, gerçək vətəndaş cəmiyyətinin olmağını istəmirlər? Azadlıqların olmağını istəmirlər. Çünki bir ölkədə azadlıq olsa, sərbəst toplaşma azadlığı olsa, gerçək güclü müxalifət partiyaları olsa, azad mətbuat olsa, o ölkənin 100 milyardlarla dollarını mənimsəmək olmaz. Bir ölkədə azadlıqlar olsa, o ölkədə onlarla insan işkəncə ilə öldürmək olmaz. Bir ölkədə azadlıq olsa, o ölkənin sərbətlərini kiçik bir qrup əlində zəbt edə bilməz. Bir ölkədə azadlıq olsa, bir ailənin hakimiyyəti 30 il davam edə bilməz. Ona görə də biz bunu bilirik, ona görə də o şirin azadlığımızdan da keçirik, canımızdan da keçirik ki, bu ölkədə alternativsizlik vəziyyəti yaranmasın, bu xalqın seçim imkanı olsun, bu xalqın ümidi bitməsin və Azərbaycan Xalq Cəbhəsi Partiyası hal-hazırda Azərbaycan xalqı üçün həmin ümiddir. Əziz partiyadaşlarım, Azərbaycan hakimiyyəti dünyada gedən qlobal dəyişiklikləri oxumaqda acizlik yaşayır. Başa düşmür ki, avtoritar rejimlər bir il tez, bir il gec bitəcək. Heç bir avtoritar rejimin, heç bir ailə hakimiyyətinin perspektivi olmayacaq. Daha zülmün üzərində abad ölkələr qurmaq mümkün olmayacaq. Daha millətləri hamılıqla susturmaq mümkün olmayacaq. Heç olmasa biz bunu başa düşək. Bizim həm vətənlərimiz bunun fərqində olsun ki, dünya dəyişir. Azərbaycan xalqı da bu dəyişən dünyaya ayağını uyğunlaşdırmalıdır. Azərbaycan xalqı israr göstərib, indi artıq o dəyişikliklərin özünün qapımızın ağzına gəlməsini gözləməməlidir. Mən başa düşürəm ki, zamanında çox çalışmışıq, çox əziyyətlər çəkmişik. Minlərlə insan həbsxanalardan keçib bu ölkədə. Neçə dəfə seçki ilə bağlı ümidlər seçki qutularında dəfn edilib. Neçə dəfə seçkilər xalqın əlindən oğurlanıb.
Ne kadar dəfə biz haksızlığa o cümleden beynəlxalq aləmdən də haksızlığa məruz qalmışıq. Amma indi o keçmişin incikliklərini qəlbimizdə gəzdirmək vaxtı deyil. İndi biz başa düşməliyik ki, bu dəfə artıq gerçəkdən də dünyada elə bir demokratiya küləyi əsir ki, azadlıq istəyən bütün xalqlar onu alacaqlar. Yalnız o xalqlar bu mərhələni ötürəcək ki, onlar artıq taliyi ilə barışıblar. Onlar artıq alternativ idarə etmə təsəvvür etmirlər. Onlar artıq taliyələrini hansısa bir ailəyə, hansısa bir avtoritar liderə tapşırıblar. Ona görə də bu günləri bizim Ali Məclisimiz xalqımızın bütün təbəqələrinə müraciət etməlidir. Hamılıqla taliyimizə sahib çıxmalı. Azərbaycan xalqı qurtulmalıdır. Biz bu qurtuluş üçün əlimizdən gələn hər şeyi etməyə hazırıq. Amma xalqımızla da səmimiyik. Xalqımız hamılıqla mübarizəyə qoşulmayacağı təqdirdə heç bir siyasi partiya, hətta siyasi partiyalar birliyi belə bir milləti, onun əksəriyyətinin iştirakı olmadan azad eləyə bilməz. Biz xalqımızla səmimiyik. Biz təmənnasız olaraq xalqımızı sevirik. Xalqımızla birlikdə onu dəyişikliyə aparacağımızı inanırıq. Biz xalqımızı küçümsəmirik. Biz o iddiada deyilik. Biz xalqımızı aşağılamırıq ki, sən yapmaqda davam elə, siyasətə qarışma, biz səni xilas eləyəcəyik. Bunu deyənlər xalqı kiçildirlər. Bunu deyənlər israr eləyirlər, izah eləyirlər ki, xalq özü əhəmiyyətli bir faktor deyil. Bu xalqı kiçiltməkdir. Xalqa dəyər vermək isə bizim münasibətimizdir. Biz xalqımıza dəyər verib deyirik ki, uca millət, azadlıq sənin haqqındır. 105 il bundan öncə də sən şərq müsəlman aləminin ən mütərəqqi dövlətini qurmusan. Sovetlərin sonunda ən böyük xalq hərəkatını sən yaratmışsan. Dünyada ilin xalqı sən olmuşsan. 20 yanvarda dünyanın o qorxunc imperiyasının qarşısında Əliyanın o rəşadəti sən yaratmışsan. 17 günlük gecə-gündüz mitinglərini dünyaya sən bəxş etmişsən. Sənin yerdən qəddini düzəltmək zamanındır. Sənin axtardığın o çarə heç bir siyasi partiyada, heç bir ağaqlı oğlanda deyil. Sənin axtardığın o çarə sənin öz cəsarətindədir. Hamılıqla vətəndaş məsuliyyətindədir. Bu hüquqsuzluqla barışmamağındadır. Yetər ki, sən de ki, bu həyata mən haqq etmirəm. Mən daha yaxşı həyata haqq edirəm. Mən xoşbəxt olmağa haqq edirəm. Mən azad olmağa haqq edirəm. O zaman azadlıq haqqını da mütləq alacaqsan. Halk edirəm.